Təbii ki, Tehranda baş verən hadisə olduqca ciddi bir hadisədir və bunun miqyası o qədər böyükdür ki, və bundan sonraki proseslərin gedişinə o qədər ciddi təsir edəcək ki, məhz bu səbəbdən bilirsiniz ki, dünən BMT Təhlükəsizlik Şurası məxsus olaraq bu məsələni müzakirə etdi. Niyə Tehranda bu hadisə törədildi və bunu törədən kimdir? Təbii ki, diqqətlər daha çox İsrailə yönəlir və bu cür əməliyyat İsrailin dəst xəttinə uyğun gəlir. Amma İsrail tərəfi hələlik bununla bağlı hansısa bir məsuliyyəti öz üzərinə götürmüyüb. Amma nəzərə alsaq ki, keçən il 7 oktyabrında Həmas tərəfindən İsrailə bir hücum təşkil edildi. Bu hücum nəticəsində təxminən 1200 nəfər İsrail vətəndaşı qətlə yetirildi. 200-ə yaxın şəxs girov götürüldü. Hələ də o girovların bir qismi Həmasın əlində qalmaqdadır və o zaman İsrail hökuməti bu hücuma sərt cavab veriləcəyini bildirdi və hökumətin başçısı Netanyahu bəyan etdi ki, Həmas məhv edilənə qədər bu əməliyyatlar davam edəcək. Və təbii ki, əvvəlcədən də məlum idi ki, Həması Körfəzdə bir çox ölkələr dəstəkləyir. Eyni zamanda onun ən yaxın dəstəkçilərindən biri də İrandır. Və nə qəribdir ki, həmən hücum baş verən günü Həmasın nümayəndələrindən biri mitingdə çıxış edərək açıq surətdə İranın onlara maliyyə, siyasi və hərbi cəhətdən dəstək verdiyini elan etdi. Doğrudur, İran bunu təkzib etməyə çalışdı, amma bütün hallarda bu inkar olunmaz bir faktdır. Və o gündən bugünə qədər gələn dövrdə təxminən artıq 10 ay tamamlanmaq üzrədir. Əməliyyatlar davam edir və İsrail qarşısına qoyduğu məqsədə çatmaq üçün bütün addımları atır. Xatırlayırsınızsa, İsrail hökumətinin həm başçısı, həm də müdafiə naziri və kəşfiyyat rəisi, ordu rəhbərliyi Həmasın hərbi qanadının yox edilənə dək onunla savaşacaqlarını bildirdi və hazır ki, dövrdə Həmasın hərbi qüvvələrinin 1/4-ü artıq məhv edilib və Qəzza zolağının əhəmiyyətli hissəsi İsrailin nəzarətində keçib. Baxmayaraq ki, bir müddət öncə Vaşinqtonun təklif etdiyi bir formatda görüş keçirildi və hətta atəşkəsin imzalanmasının yaxın olduğu qeyd edilsə də, amma buna da nail olunmadı. Və digər tərəfdən bu məsələ həm də iki dövlət arasındakı münasibətlər məsələsindən də çıxıb. Faktik olaraq İran-İsrail savaşı elə 7 oktyabrdan başlanıb. Və bu dövr ərzində İsrail Livan və Suriya ərazisində İranın müəyyən obyektlərinə zərbələr endirib. O cümlədən 1 apreldə Suriyada bilirsiniz ki, konsulluğa endirilən zərbə nəticəsində 8 İranlı general və hərbiçi qətlə yetirildi ki, bunun ardınca da İran güya bir qisas əməliyyatı keçirməyə çalışdı. Açıqca sonra necə əməliyyatıdır onu da söyləmək biraz çətindir. Çünki əvvəldən o bizim məşhur filmdə olduğu kimi elan olundu və 300-ə qədər buraxılan İsrail üzərinə raket və dronların demək olar ki, bir-ikisi istisna olmaqla hamısı zərərsizləşdirildi. Və hal-hazırda İranda əslində bu hadisənin baş verməsi məncə nəyə hesablanmışdı? Bir, İsrailin elan etdiyi proqram üzrə Həmasın hərbi və siyasi qanadı rəhbərliyinin məhv edilməsi. Bilirsiniz ki, eyni gündə həm də Suriyada İranın proksi qüvvəsi olan Hizbullahın rəhbərlərindən biri qətlə yetirildi İsrailin raket zərbələri ilə və İranda İsmail Haniyənin vurulması əməliyyatı isə bu birbaşa İranın özünə də mesajı idi, bütün dünyaya mesajı idi. Əslində bu nə idi? Birincisi, İsmail Haniyəni vurmaqla Həması lidersizləşdirdilər. Doğrudur, orada başqa-başqa liderlər var. Amma bugün yayılan məlumata görə Qəzza zolağında hərbi qanadın rəhbəri də vuruldu. Məhəmməd Deyifdən söhbət gedir. Bəli, Məhəmməd Deyif adlanan. O kadrları nümayiş etdirəcəyik. Yəni, onu İsrail artıq Telegram kanallarda yayıblar bu məlumatı. Demək ki, İsrail qarşısına qoyduğu hədəfləri, yəni rəhbər, lider kadroların sıradan çıxarılması və proksi qüvvənin zəiflədilməsinə çalışır, bu istiqamətdə addımlarını atır. Eyni zamanda İran ərazisində bunu həyata keçirtməklə İrana bir mesaj verildi ki, baxın, həm də bu yeni prezidentə bir mesaj edir ki, siyasətinizdə dəyişiklik olmasa, hətta yataqlarınızda belə rahat olmayacaqsınız. Bu da İranın əslində həm hərbi hava qüvvələrinin, hava hücumundan müdafiə sistemlərinin, eyni zamanda kəşfiyyatın nə qədər zəif olduğunu bir daha ortaya çıxardı açıqcası. Çünki bu İran üçün əslində
olduqca ciddi bir bilirsiniz nəticələrə gətirən pis nəticələr. Təbii ki, yəni İranın nüfuzuna vurulan ən ağır zərbələrdən biri. Diqqət edirsinizsə, yəni otaqda pəncərədən raket içəri salınır. Doğrudur, İranda bəhanələr uydururlar. Hansısa başqa bir ölkədən atılıb güya, üçüncü bir ölkə ərazisindən, İsraildən atılmayıb. Amma bunu təbii ki, hərbi ekspertlər daha yaxşı izah eləyə bilərlər. Amma yüzlərlə kilometrdən atılan raketlərin kalibri və həcmi kiçik ola bilməz. Bəli. Bu evə düşən raket görünən odur ki, kiçik həcmli və böyük kalibrli deyil, dəqiq silahdır. Hı-hı. Və o yüzlərlə kilometrdən atıla bilməz. Mümkündür ki, bu İran özünün də daxilindən İsrail bunu, yaxud hansısa bir bunu edən qüvvə. Təbii ki, indi İsrail boynuna almayıb, ona görə biz onu deyə bilmərikiz. Amma dəsxə sadəcə oxşuyur. Yəni, dəqiqliklə bu həyata keçirilib, sadəcə olaraq İran kəşfiyyatı bu ittihamları, qınaqlardan özünü suğortalamaq üçün və başqa yerdə bir suç axtarmaq üçün belə bir iddianı irəli sürür.